Merhaba dostlar, indi biz sizinlə F19 oynayacağız. Casemiro'nu Jonas alalım arkadaşlar. Suarez. Yaxşı oyun tutur. Şeyin devrini. Neymar. Efsane kartlardı. Şimala. Qaya yana alaq indi. Qaya. Bu oyunda ən önəmli oyuncu Pelé'dir. Ağdır, yani köhnə oyuncu Pelé. Pelé çox yaxşı oyuncudur. Mən də qapçaq dardım. Degiyanı soğuq saçdım. Dostlar, əli yoxdur. Əlinin də kanalında F19 var. Mən F19 seçməyimin səbəbi odur ki, ümid həmişə F19 oynayır. F19. Bu oyun da yaxşı oyundur. Başladı 7 səviyyə. Bu oyunda ən yaxşı şey səviyyənin çox olmasıdır. Dostlar, mən oynanışımda çıxartmışdım Ronaldo, Daniel, Pele 2 dənə. Bax bunlara. Kim utdu? Suarez, Neymar. Ən yaxşısı Suarezdir. Ay, qalmış hələ. Startı basaq. 1-0. Nə olar? 1-0, 1-0. Lanet olasın, tutdular məni. Mən öz YouTube kanalımda oynadım və İki oyunda da ucuzdum mən. Onu görürsün, mən yenə oynayacağım. Bu oyunun adı F19'dur. Siz de oynayın. Tavsiye ederim. Oynayacağım, bilirsiniz bu oyunu siz. Çok yaxşı oyundur bu. Son analım. Bir oyunda oynadıq. Mən 6 dəqiqəlik çəkəcəm. Mən dostum bir dəfə 16 GB-a 13 dəqiqəlik video atmışdı. Telefon sırada xarab olacaq idi. Ona görə isə məni olar. Çünki sizdə Xiaomi Redmi-də 32 GB. Note 5. Note 6 yoxdur. Anam almayıb. Ən yaxşı telefon mənim dostum deyir ki, iPhone XS Max-dır. O Messi. Mbappé'nin yanına koydu o Messi'ni. Onu sorayız bura. Mbappé olmuyor. Bu oyunda ben reytingi çok istemiyorum. Çok almak istiyorum. Bir de kremis tirit istiyorum. Burada ne çalışıyorum? Aşağıda. Ronaldo olsa, elə də sevinərəm.
Dostlar. Ronaldo en yaxşı oyuncusudur. Pele de yaxşıdır. En yaxşı da Pele'dir. Dostlar yorumu yazın. Pele çox nə dünyanın oyuncusudur. Var hələ. Yazın. Finish. Unutmayayım arkadaşlar ben. Ay da gene oynuyor zaman. Restart'ı basak. Gene oynuyor zaman. Sünç uzun. Messi'sini alalım. Sünç Ronaldo. Onun seviyesi az idi. Çin Neymar arkadaşlar. Biz Neymar çok önemli oyuncudur. Ben hoşlanıyorum. Bence Neymar Ronaldo onu hızlı öter. Bence. Öter ya da ötmez. Neymar önemli oyuncudur. Neymar ben baktım YouTube'da bir tane adamı seçti ve ona fen dedi toptan. Bizim məhəllədə çox adam deyir ki, ən yaxşı futbolçu Messi. Ona görə isə mən Messi-ni aldım. Mənim bir dənə də dostumun kanalı var, Cavad Tağıyev. Ona da abone olarsanız sevinirim arkadaşlar. Şu 9'un yanına koyak. 47 olur. Reus. 10. Reytingi. Bu oyunu da oynayalım. Sonra videonun sonuna geldi arkadaşlar. Raket it. Hani başlayalım oyna. Yox, elində qalıb. İnşallah birdən Ronaldo çıxmadı. Başladı oyna. İnşallah udaram mən. O, Messi 99 90. Bu videonun da sonuna geldi. Bu video like at abone olmayı unutmayın. Sağ olun arkadaşlar.